korrupsiya və ya rüşvət. Son günlər bu ifadələri tez-tez eşidirik. Dünyanın bir çox ölkələrində olduğu kimi Azərbaycanda da zaman-zaman korrupsiya və ya rüşvət xorluq halları qeydə alınır. Ölkəmizdə xüsusilə də son zamanlar korrupsiyaya qarşı ciddi mübarizə tədbirlərinə başlanılıb. Hazırda ölkəmizdə korrupsiyaya qarşı mübarizə sahəsində bütün mexanizmlər mövcuddur. Beynəlxalq standartlara cavab verən qanunvericilik bazası, ixtisaslaşmış institusional qurumların fəaliyyəti, asan xidmət modeli, vətəndaş cəmiyyətinin institutları ilə əməkdaşlıq və bizim bu sahədə olan uğurlarımızdandır. Və əlbəttə bütün bu uğurlar ölkədə mövcud olan güclü siyasi iradə ilə bağlıdır. Korrupsiya, dövlət təhlükəsizliyi eyni zamanda bizim milli təhlükəsizlik məsələmizdir. Bu gün Azərbaycanda korrupsiyaya qarşı mübarizə dövlət siyasətinin əsas istiqamətlərindəndir. Dövlət bunlara bir etimat göstərib. Cənab prezident bunlara bir etimat göstərib və cənab prezident bu müharibənin e, komandanı kimi, bu korrupsiyaya qarşı elan olunmuş müharibənin komandanı kimi bu mübarizənin önündədirsə, onun etimat göstərdiyi insanlar da bu məsələyə adekvat cavab verməlidirlər, adekvat reaksiya verməlidirlər. Korrupsiyaya qarşı mübarizə siyasəti sistematik şəkildə həyata keçirilir. Xalqın malına və puluna göz dikən bu məmurlarsa, dövlətin apardığı siyasətə və islahatlar kursuna kölgə salırlar. Xarrub səvel şühd quruluğunun kökü kəsilməlidir. Xalq bundan artıq iyrənir, bezir, xalqın gücərlərına mənfi təsir eləyir. Dövlətin imcinə mənfi təsir eləyir. Hər kəs bir dərk eləməlidir ki, biz yeni bir dövrün başlanğıcıyıq. Başqa bir dövlət transformasiyası olmuyor. Demokratik, azad, şəffaf bir cəmiyyətə indi artıq dövlətimiz möhkəmlənib, xeyli dərəcədə qorudusu var, valyuta ehtiyatları var. İndi cəmiyyətin möhkəmləndirilməsindən söhbət gedir. Saxlanılan vəzifəli şəxslər arasında hətta karana Virus pandemiyası ilə əlaqədar ölkədə tətbiq edilən xüsusi karantin rejimi dövründə bölgələrdə az təminatlı ailələrə paylanılan yardımlara göz dikən məmurlar da oldu. İndiki zamanda, insanların, vətəndaşların bir-birlə yardımlaşdığı bir zamanda, insanların bir-birinə dəstək olduğu bir zamanda bu ərzaq məhsullarına, bu az təminatlı ailələrə göndərilən dəstəyə belə göz dikdilər. Yəni cənab prezidentin təəbirincə desək, bunlar dövlətdən qanundan qorxmırlar, Allahdan da qorxmırlar mı? Yəni bir insanın Allah qorxusular bir vicdanı olar. Korrupsioner üçün, rüşvətxor üçün heç bir mənəvi məsələ yoxdur. Korrupsiyaya qarşı amansız mübarizə tədbirləri ölkəmizdə korrupsiya və rüşvətin sonunu gətirməkdədir. Əsas odur ki, bu mübarizədə siyasi iradə və qətiyyət var.